Deməli, mən buradan İlham Əliyevə səslənirəm. İlham Əliyev, sən maaşları artırmısan. Artırdığın o maaşı mənə nə dəxil var? Bir halda ki, mən işləmirəm. Bir halda ki, İlham Əliyev, sən məni küçələrdə, bax ki, özün bax. Bax, bax İlham Əliyev. Bax, küçələrdə sən məni kardon yığmağa, salafan yığmağa sən məni məhkum eləmsən. Buyur, bax İlham Əliyev. Bax, görürsən bunu İlham Əliyev. Görürsən İlham Əliyev, sən inanır mı mən? Ha, eşidirsən sən məni. Budur, sən məni bunu yığmağa məhkum eləmsən İlham Əliyev. Sənin o artırdığın o maaşın mənə nə dəxli var ki? Sən artırdığın o 50 manadı, apar qoy o deputatların maaşı ki var, artırmışsan, 6000 manat eləmişsən onların maaşı. Həmin 50 manadı apar qoy onların üstünə, onların maaşının üstünə. Qoy canları çıxsın onlarda, o əlavə də yiyisinlər, ondan yiyisinlər. Ayrıca İlham Əliyev, mən sənə sual verirəm. Gördüyün bu uşaqlar ki var, İlham Əliyev, bax. Bax bu uşağa. Yaxşı bax bu uşağa, İlham Əliyev. Bax, bu uşağa bax İlham Əliyev. Bax. Yaxşı askinə, yaxşı gözləri var baxkinə. Hə? Bu uşaqları mən niyə görə mən küçədə zibil yığmaqla dolandırmalıyam, hə? Nəyə görə mən onları bir gözü az bir gözü saxlamalıyam? Hə? Niyə görə İlham Əliyev, hə? Hani sənin bu ölkədə açlığın iş yerləri? Hanı da İlham Əliyev? Sualıma cavab ver. Sən demirdin ki, bu ölkənin neft gəlirlərini kesmişsən, sən insan kapitalına çevirmişsən, hə? Budur sən insan kapitalın, hə? Budur İlham Əliyev, sualıma cavab versən mən. Bax, arabaya bax İlham Əliyev, bax. Görürsən, mən küçədən İlham Əliyev, salafan yığmaqla məşğulam. Zibil yığım mən uşaqlarımı saxlayıram. Sənə mən sual verirəm mən, niyə görə mən uşaqlarımı küçədən zibil yığmaqla mən saxlamalıyam? Mən niyə görə, nə səbəbə? Hə? Bax İlham Əliyev, görürsən bunu? Yaxşı bax, bunları küçədən yığıram İlham Əliyev, bax. Bax İlham Əliyev, plasmasdır, bax, küçədən zibil yeşiklə yığıram mən bunları, bax. Bax İlham Əliyev, bax, bunları zibil yeşiklə yığıram mən. Hani sən bunu nefsə demədin, hə? Niyə görə onları sən mən girirədin, hamısını sən mənimsədin, mən bugünkü günü bugünə qaldım, hə İlham Əliyev, niyə görə? Niyə görə mən səsimi çıxartdığıma görə sən məni işdən çıxartdırdın, sən məni küçələrdə zibil yığmasan mənə məhkum elədin, hə? Niyə görə? Hani sənin o dünənləri mənə o soyana trollar, hani? Çıxsınlar da çıxsınlar cavab versinlər mənə. Sual verirəm sənə. Bax bu köpə uşaqlara İlham Əliyev. Bax bu uşaqlara, bax. İlham Əliyev, bax ki, bax, bunlar mənim uşaqlarımdır İlham Əliyev. Bax. Bu da mənim üçüncü uşağımdır İlham Əliyev, bax. Bu da fevral ayının birində dünyaya gələn üçüncü oğlumdur. Bax. Yaxşı bax, adını görsən, bir vaxtlar mənə Keçi bəy kimi təqdim edilincə, Elçi bəy, ha. Bax, həmin Elçi bəyin adını qoymuşam bura, mən həmin oğluma, üçüncü oğluma. İlham Əliyev, 24 il yarım mən, 24 il yarım mən yapa üzv oldum mən, yapa üzv. Yəni, valideynlərimin sayəsində, onların belə fitvasına gedim mən, 24 il yarım mən yapa üzv oldum İlham Əliyev. Niyə görə bu oldu, ha? Niyə görə, nə səbəbə? Məni onu aşılamaq istəyirdiniz ki, güya Heydər Əliyev mənim xilaskarımdır, ha? Əgər Heydər Əliyev mənim xilaskarım olsaydı İlham Əliyev, onu bilginə. Mən bugünkü günü oğlumun adını Heydər qoyardım, Elçi bəy qoymazdım onu bil. Bildin İlham Əliyev? Başa düşdün mən sənə nə deyirəm? Ona görə ki, mən anlamışam ki, İlham Əliyev, sən bu oyunun sonuna gəlmişsən. Sənin artıq oyunun bitib İlham Əliyev, sən artıq sənin yalanlarına sən mənə aldanmazsan, bu milləti aldada bilməzsən. Aldada bilməzsən İlham Əliyev. Bildin? Bildin İlham Əliyev? Gəl vur öldür məni də, kimi gözləyirsən? Gəl vur öldür. Sən insan qatilisən sən, sən uşaq qatilisən. Avropada yaşamıram mən. Başa düşürsən, Avropada yaşamıram. Azərbaycanda yaşayıram, Bakı şəhərində yaşayıram, Xəzərənin Zirə qəsəbəsində yaşayıram İlham Əliyev. Gəl, gəl bu uşağı da vur öldür. Gəl, kimi gözləyirsən? Gəl də. Gəl o mühacirdə olan insanlar, o mühacirlər ki var, onların da hayfını məndən çıxın. Bilirəm onlar əlini çatmır. Ordu xanın hayfını məndən çıx. Məhəmməd Mirzəlinin, Turalın, Natiqin, Qənimədin, Türkəlin, Sevinci, kimlər ki var ha? Onların hamısının heyfini gəl məndən çıx ki, da. Niyə çıxmırsan? Gəl. Gəl deyirəm sənə mən. Gəl vur öldür məni. Kimi gözləyirsən? Hə? Sən qatilsən, sən onu bilirsən. Sən onu bilirsən ki, sənin məqsədin, sənin niyyətin bu ölkədəki insanları məhv eləməkdir. Sənin niyyətin budur İlham Əliyev. Budur. Sən bu iki günü necə olur ki, bütün gün bu ölkədə Türkiyədən gətirdiyin o kürt vətəndaşları və kürtlər ki var, sən onları bura gətirsən ha. Onlar üçün burada hər cür şərait yaradırsan ha. Necə olunur ki, onlar üçün sən istənilən şərait yaradırsan ancaq mən buranın halıcı vətəndaşı olurlar, mən qara günə qalıram. Ha, niyə görə? Nə səbəb İlham Əliyev ha? Sualıma cavab ver desən mənə. Ha? Əgər mən bu ölkədə
normal sənin dediyin qayda normal yaşayıramsa, nəyə görə bir daha mən sənə sual verirəm? Nəyə görə mən küçədə zibil yığmağa möhtac qala bilərəm? Nəyə görə, nə səbəbə, hə İlham Əliyev? Hə? Bunu cavab Narkotik maddəsi ilə Xəzər rayon polis idarəsində narkotiklə mən şərləməsi idi, alınmadı. İndi də o kimi bir qurama bir işlə mən həbs eləyəcəksiniz. Bilirəm, nə bilirsən onu deyə İlham Əliyev, onu bilginə ki, daha artıq bundan sən səndən qorxu söhbəti yoxdur İlham Əliyev, onu bilginə. Daha bundan qabaq açıq etiraf edirəm ki, harada susurduq, danışmırdı, amma bundan sonra da sustu söhbəti yoxdur, onu bil. Ölümünə sustu söhbəti yoxdur İlham Əliyev, onu bilginə. Uzaqbaşı, o Xəlqi Hüseyin ki var, cəfəsi Xəlqi Hüseyinə, o uzaqbaşı onu kimi sakitsənə çıxıb gedərəm mən bu dünyada, onu bil. Sakitsənə, o da gedən cismim olacaq. Amma yadında saxla ki, ruhən də olsa mən səni susmayacağım, onu bilginə danışacağım. Bax şuna, bu kardonu görürsən İlham Əliyev, bu kardonu, bax, bu kardonu görürsən, hə? Kardon zavodunda, həmin kardon zavodunda ki, hansı ki mən orada işləyirdim, ha İlham Əliyev, orada işləyirdim mən. Bax, həmin bu kardon zavodunda, orada işlədiyim yerdə sən mənə işini çıxartırdın, orada. Özün göstəriş verdin, niyə görə? Ona görə ki, mən haqsızlığa susmadım, ona görə ki, sənin o şəxsi bankların ki var, həmin o bankların mənə soyub talayırlar. Səni mən o vaxtı insan bildim, səni mən prezident bildim, səni mən tələb elədim ki, xaiş yox, ha, tələb elədim. Yapın üzvür ola. Tələb elədim ki, İlham Əliyev, mənim bankalara olan borclarımı silginə. Bu sənə xətirvə dəydi, hə? Dəyərdi də o vaxtı. Çünki o vaxtı sən xalqın təpkisini görməmişdin. Amma yanvar ayının 19-dan sonra sən xalqın təpkisini gördün İlham Əliyev, gördün açıq şəkildə. Amma mən həmin bu ölkənin vətəndaşıyam, Azərbaycan Respublikasının vətəndaşıyam. Bax sən mənim şəraitimə, bax. Bax İlham Əliyev, bax. Görürsən arxamdakı duran oyu. Görürsənmi? Bankdan mən pul götürüb, bax o evi mən ona görə tikmişdim. Bax o evi tikmişdim deyəndə yarımçıq tikirdi. Bax görürsən, bankdan mən pul götürüb, bax onun bir tərəfini düzəltdim mən ki, orada qalım mən İlham Əliyev. Yaşayım ailəmlə, uşağımla. Ki sonrasını düzəldirəm mən. Mən o vaxt siyasətə qarışmasam da yenə də cəhənnəm işləyirdim bir tərəf, bir ecamıza özüm arxayın edim ki, mən işləyib o pulu qaytaracağam. Amma mən nə bilim ki, sən öz maraqlarına görə, sən öz maraqların uğrunda sən məni məhv edəcəksən, hə? İndi də sən nə, özü artıqsəyə qoymuşsan, sən nə, burada başlamışsan ki, nə deyim, mən banyolara olan borcları sildim mən. Sən tutalım ki, banyolara olan borcları sən sildin, hə? Bəs bu özünü asıb, yandıran insanlara talih necə olsun, hə? Və vurduğunla mənəvi zərərlə olan necə olsun, hə, İlham Əliyev? Onlar necə olsun? Salıma cavab ver də sən mənim. Bu neçə il ərzində mənim neçə illər boyunca çəkdiyim bu əzab əziyyət bu banklara görə, bax həmin bu devalvasiyadan sonra, onlar necə olsun, hə? Onların kompensasını kim verəcək, hə? Onların cərməsini kim verəcək İlham Əliyev? Çıx cavab ver də, hə? İlham Əliyev, sən uduzmuşsan, onu bilginə. Onu bil. Bir daha səni bəyan eləyirəm mən. Birinci növbədə tələbimi sənə bildirim mən. Yenə deyirəm sənə mən. Mənim iş yerimi sən bərpa eləməlisən. Öz iş yerimə qayıtmalıyam mən, qutardı getdi. Bu ölkədə sən onu bilginə ki, mən sənin maraqlarına uyğun, sənin istəklərinə uyğun yaşamaq istəmirəm. Mənim özümün öz maraqlarım, öz istəklərim var, onu bilginə. Bildiyin İlham Əliyev, mənim öz arzularım var. Sən onu bilginə. Bu ölkədə sənin istəyim, sənin nəsə xoş gəlirsə deyinə mən onu eləməli deyirəm. Sənin yalan sənin xoşuna gəlirsə mən yalanı təbliğ eləməli deyirəm, onu bil. Bu ölkədə mən ancaq yapın üzgəm deyinə, o demək deyir ki, mən iş yer tapa bilərəm. Mən bu günə sən açıq-açıq bəyan edirəm İlham Əliyev. Mən artıq yapdan çıxıb Azərbaycan Xalq Cəmiyyəti Partiyasına girmişəm mən ora, daxil olmuşam ora. Bildiyin, bunun da günahını sən özündə axtar. Əgər sən yaxşı prezident olsaydın, ya sən yaxşı ölkə başçısı olsaydın, sən, sənin partiyan doğru bir partiya olsaydı, onu bilgirəm ki, mən elə yapdı olardım mən. Bildiyin, sənin partiyan əgərləri yaxşı partiya olsaydı, mən işlədiyim müddətdə neçə dənə iş yerlərində işləmişəm mən, oralarda mənə sual verməzlər ki, sən özü müxalifət kimi aparırsan, hə? Niyə görə mən müxalifət olaram İlham Əliyev, hə? Çünki mən pasiyana doğru düzgün danışmışam deyinəm, mənə deyirlər ki, sən yapın üzvü olmuşsan, sən müxalifət kimi danışırsan. Onda belə çıxı ki, yapda olmaq üçün gərək fırıldaqçı olasan da, maşinik olasan da, hə? Budur İlham Əliyev sənin siyasətin. İlham Əliyev, mən sənə bir daha bəyan edirəm. Bax, mənim iş yerim bərpa olunmalıdır. Ondan sonra sənə deyirəm mən, banyoların borclarını silinməlidir. Bu neçə il ərzində mənə dəymiş o ziyan ki var, maddi və mənəvi ziyanı o ödənilməlidir. Ondan sonra onun ardınca mənim haqqımdakı qondarıma ki cinayət işi açılmışdı ki, hani sənin o var-dövlətdən doymayan gözündə özlərini yaxşı göstərməsi, məni həbs eləmək insanlar, həbs eləmək istəyən polislərin ki var idi, ha, hansı ki alınmadı. Həmin o işi İlham Əliyev, sənə deyib yenidən o baxılmalıdır. Xəzər rayon polis idarəsində, deməli, Toğrul Arazlı, o məsuliyyətə cəlb olunmalıdır. Məni Şəriyan Əliyev İbrahim Sultanoğlu, o məsuliyyətə cəlb olunmalıdır. Ondan əlavə, sənə mən bir daha bildirirəm İlham Əliyev. Mənim bu çıxışlarıma görə, bilirəm ki, mənim bu çıxışım sənə xoşuna gəlmir. Mənim başıma bir iş gəlsə, yolda bax millətin də bilsin, nə bilim mən həbs olunsam, başqa nəsə bir təzyiqlərinə məruz qalsam, bunu birbaşa günahkarı sənsin İlham Əliyev, onu bilgirəm. Bunu sən yadında saxlayın.
Mən sənə sözüm dedim mən. Mənim evimdə bu günləri mən uşağımın adı səndən çörək almağa mən çətinlik çəkirəm. Yemək almağa mən çətinlik çəkirəm. Onu bilirəm. Adıca qaz nədir ki? Qaz. Mən o qazı mən gündə 1 manat 2 manat mən qaza mən pul vururam, ha? Niyə görə? Nə səbəbə? Ha? Niyə görə sən erməni kilsəsinə sən aparırsan, pulsuz qazı verirsən, ha? Mənim bu ölkədə erməni qədər mənim hörmətim yoxdur, ha? Sən mənim adın sən nədir? Mənim ölkəmdə, öz doğma vətənimdə sən məni qaza möhtac qoyursan, ha? İlham Əliyev, niyə görə, ha? Nə səbəbə? Sualıma cavab ver də. Niyə görə sən xarici ölkədən, xarici Türkiyədən, İrandan deməli türk adı ilə bura sən kürdləri sən bura gətirirsən. Onlar üçün istənilən bir yaxşı şərait yaradırsan. Onlar üçün hər bir şərait yaradırsan. Onları gətirib burada üstəlik Azərbaycanlı qızlarla, xalqın bunu bilsin. Məhz Azərbaycanlı qızlarla sən onları evləndirsən, hər bir şərait onları yaradırsan, ancaq mən burada qara günə qalıram. Mən niyə görə? Ha? Mən bu ölkənin bu ölkənin əsas sahibi mənəm, İlham Əliyev. Sənin o kənardan bura gətirdiyin o kürdlərdir, digər nəsə başqa belə deyək, o əzilən vətəndaşlar deyil, İlham Əliyev. Sən onu bil. Sən onu bilirsən ki, bu ölkədə ən birinci xoş günə layiq mənəm, bu xalqdır. Azərbaycanlılardır, onu yadına saxla. Bildin, İlham Əliyev? Və bir də burada xalqıma mən açıq-aşkar onu bildirirəm ki, İlham Əliyev açıq-aşkar burada ölkəmizi ya Ermənistana ya da Kürdistana çevirmək istəyir. Ona görə bu ölkəni boşaldır. Qoy bunu bilsinlər. Qoy gəl vursunlar, atsınlar, öldürsünlər məni. Bu xalq hamısını bilməlidir. Bu iki günü cavan-cavan oğlanına gətirib burada Azərbaycanlı qızlarla evləndirirlər burada. Azərbaycanlı qızlarla. Bilirsiniz nəyə görə evləndirirlər? Ona görə ki, bunlar bu günləri bunu evləndirirlər. Sabahları da 20 ildən sonra da dünyaya gələn körpə uşaqlar artıq oğlanından sonra böyüyəndən sonra deməyəcəklər ki, mən Azərbaycan. Deyəcəklər ya erməniyəm ya kürdəm. Bax budur. Bunların səsidir budur. Əziz xalqım, ayılın və ayılın, ayıq olun. Məndən bu qədər.